Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Dövlət Sərhədinin Kəlbəcər rayonu ərazisində Azərbaycan ordusunun bölmələri tərəfindən Zod mədənində mülki erməni işçilərə qarşı atəş açılması barədə Ermənistan mətbuatında yayılan məlumatları təkzib edib. Stat: Azərbaycan ordusunun sözü gedən ərazidə mülki erməni işçilərə qarşı atəş açması barədə Ermənistan mətbuatında yayılan məlumat yalandır, dezinformasiya xarakteri daşıyır. Bu xəbəri qəti surətdə təkzib edirik. Statın sonu.